Rusiya sülh məramlarının komandanı general-leytenant Rüstəm Muradovun keçmiş Dağlıq Qarabağdakı qondarma qurumu, necə deyərlər, rəhbəri Arifinyanla görüşü sosial şəbəkə istifadəçiləri tərəfindən bir mənalı qarşılanmayıb. Əvvəla sosial şəbəkə istifadəçiləri haqlı olaraq sual edirlər ki, Rusiyalı general Arifinyanı hansı statusda qəbul edib onunla görüşür. Narazılığa səbəb olan əsas məqamlardan biri isə belə bir görüşün qondarma Arsaq'ın simvolları olan otaqda keçirilməsi ilə bağlıdır. Bunun ardınca qondarma Dağlıq Qarabağ Respublikasının, necə deyərlər, prezidenti Arayik Arutyunyan, Rusiya Silahlı Qüvvələrinin Cənub Hərbi Dairəsi Hərbi Prokurorunun birinci müavini Polkovnik Dmitri Şubarkinlə də görüşüb. Arutyunyan Facebook səhifəsində həmin görüşün fotosunu da paylaşıb. Bəs Rusiyanın sülh məramlı missiya yerinə yetirən generallarının bu cür davranışları nə dərəcədə onların mandatına uyğundur? Böyük Azərbaycan Partiyasının sədri Elşad Musayev baş xəbərə deyib ki, Azərbaycan vətəndaşlarının bu hala etiraz etməsi təbiidir. Çünki bunu etməyə onların vətəndaş haqqı var. Əldə olunan razılaşmada qondarma qurumu statusu barədə nəsə deyilmir. Hətta Prezidentimiz belə bunu şərh edərkən heç bir statusun olmayacağını bəyan etdi. Rusiya sülh məramları orada öz funksiyalarını, mandatlarına uyğun şəkildə aparmalıdırlar. Mən hesab edirəm ki, ermənilər bu cür provokasiyaları təsadüfən etmir. Onlar nəyin bahasına olursa olsun aranı qarışdırmaq istəyirlər. Bu səbəbdən də biz dekabrın birinə qədər gözləməliyik. Heç bir provokasiyalara uymadan prosesin sona qədər aparmasını gözləməliyik. Həmin tarixə kimi Ermənistan işğal etdiyi 3 rayonu tamamilə boşaltmalıdır. Rusiyanın özü də heç statusu ilə uyğunlaşmayan davranışlar ortaya qoyur. Mən əminəm ki, biz bu prosesdən tam qalib çıxacaq. Çalışmalıyıq ki, bizim ordumuz və Türk ordusu həmin ərazilərdə möhkəmlənə bilsin. Ona kimi müxtəlif provokasiyaların şahidi olacaq. Artıq Rusiya Müdafiə Nazirliyi Xankəndidə idarələr arası humanitar mübarizə mərkəzi yaratmağa başlayıb. Proses 20 noyabrda tam başa çatacaq. Gözləyək görək bunlar nə etmək istəyir. Partiya sədrinin sözlərinə görə Rusiya sülh məramları ermənilərin mənfurluqlarının qarşısını almalıdır. İmkan verməməlidirlər ki, onlar bu vəhşiliklərini davam etdirsinlər. Onlar boşaltdıqları torpaqlarımızda meşələri və evləri yandırır, mümkün olan hər şeyi aparırlar. Amma əsas odur ki, rədd olub gedirlər. Biz Xankəndidə də bu prosesi görəcəyik. Arayik Arutyunyan hazırda Azərbaycan ərazisində axtarışa verilən şəxsdir. Onunla bağlı Azərbaycan prokurorluğu cinayət işi başlayıb. Bu şəxs açıq şəkildə bildirirdi ki, Gəncəyə dinc əhaliyə raketlə atəş açma əmrini şəxsən o özü verib. Bu insan qatili ilə sülh məramlarının qondarma simvolların fonunda danışıq aparılması missiyasının sülh məramlı imicinə birbaşa zərbədir və onların özünü hörmətsiz edir.